Balakəndə əhalinin istirahətinə maneə yaradan partlayıcı, tez alışan maddələr və pirotexniki vasitələrin satışını həyata keçirən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə 2 nəfərin avtomobillə gizli şəkildə mağazalara pirotexniki vasitələr satmaları barədə polisə məlumat daxil olub. Avtomobilə keçirilən baxış zamanı külli miqdarda pirotexniki vasitə aşkar olunaraq götürülüb. Araşdırma zamanı onların Ağdam şəhər sakini Zeynalabdin Abbasov və Gəncə sakini Şahin Şahkəldiyev olduğu müəyyən edilib. Faktla bağlı araşdırmalar devam ettirilir.